Salam dəyərli dostlar, kadr arxası verilişində hər birinizi xoş gördük. Yenə də sizinlə bir yerdəyik və gündəmi müzakirə edəcəyik. Regionda baş verən, dünyamızda baş verən məsələləri qonağımız da ənənəvi qonağımız, dostumuz, Demokratik Dəyişim Platformasının rəhbəri, siyasi şərhçi, politoloq Əli bəy Mustafadır. Əli bəy, xoş gördük. Xoş gördük, Səbuh bəy. Uzun müddətdir görüşmürdük, biraz oruçluq tuşlarıya, biraz bayramlar filan. Çox uzun müddətdir belə münasibət olmurdu, yəni efir münasibət olmurdu. İzləyicilərin də yadından çıxmayıb, tez edirlər Əli bəy niyə gəlmir, başqa kanallarda olur hətta deyirdilər. O da indi izləyicilər bilmir də, bəzən vaxt qıtdığından mən daha çox baxılan kanallara getməsini daha çox istəyərəm, nəinki bizdə. Əsas odur, təbliğat olsun, fikrinizi yürüdəsiniz. Necəsiz bu bayramları, oruçluğu necə keçirdiniz? Təşəkkür edirəm Səbuh bəy. Əvvəl onu deyim ki, deyir, o hər şeyin təzəsi dostun köhnəsi. Səbuh bəy mənim üçün çox dəyərli, çox əziz bir insandır. Onun kanalı da ən hörmətli kanaldır. Sadəcə olaraq görünür, Allahın yazısı buydu. Əslində mən də çox arzulayırdım. Siz də istəyirdiniz. Görünür, belə təqdir ilahi belə idi və bu baxımdan da biz xeyli bir fasilə elədik. Amma təbii ki, bu müddətdə mən izləyirdim, siz də verilişlər hazırlayırdınız. İndi mən də təbii ki, başqa televiziyalarda bu siyasi məsələlərlə bağlı fikirlərimi bölüşürəm. Amma əlbəttə, mənim üçün də çox xoş idi ki, sizlə birlikdə o başladığımız, çıxdığımız yolu davam etdirək. İnşallah. Görünür, qismət buymuş. İnşallah indən belə yəqin ki, artıq davamlı olaraq sizin o dəyərli izləyicilərinizlə görüşərik, fikirlərimizi onlarla bölüşərik. Onların İnşallah. Da təkliflərini, rəylərini təbii ki, nəzərə alarıq. İnşallah. Əli bəy, qlobal şeylərdən öncə mən istəyirəm elə regionumuzla bağlı, demək olar ki, son iki gündə gündəmdə olan bir məsələdən bəhs edək. Sülh məramlıların, Rusiya sülh məramlılarının Qarabağdan Azərbaycana çıxması barədə xəbərlər dolaşır. Hətta rəsmilərdən də bir neçəsi sosial şəbəkələrdə gördüm, açıqlamalarında gördüm ki, çıxmağı barədə yarısının artıq Kəlbəcərdən çıxması barədə fikirlər deyirlər. İndi bunun nə qədər real olub-olmamağını rəsmi dərəcədə mən tam dəqiqləşdirə bilməyəm. Hamısının çıxmaması da hələ tam qənaət bəxş fikir deməyə əsas vermir. Amma tutaq ki, doğrudan da bu həftə ərzində deyilənə görə çıxacaq. Çıxsa nə olacaq? Səbuh bəy, bir tarixi misalı deyim, bəlkə elə bu fonda hər şey aydın olacaq. Xatırlayırsınız, 60-cı illərdə SSR ilə Birləşmiş Ştatların arasında bir nüvə qalmaqalı olur. Ona Karib krizi deyirlər, Karib böhranı. O vaxtı SSR öz hücum raketlərini Kubada yerləşdirirdi, Birləşmiş Ştatlar da buna etiraz edirdi. Yəni hesab edirdilər ki, onların qulağının dibində belə hətta bu raketlərin də nüvə daşıyan raketlər olması var idi, fikirlər var idi. Yəni belə bir təhlükəli, riskli bir hadisə idi. Sovetlər Amerikanı hədələyirdi, Amerika Sovetləri hədələyirdi. Nəsə sonunda bu kriz çözüldü, amma maraqlı nədir? Həmin dövrlərdə Xruşov bir neçə dəfə nüvə silahı ilə dünyanı hədələyib. Və sonra mən bunu hansısa tarixi qaynaqlarda rast gəlmişəm. Soruşurlar ki, doğrudan sizin bu qədər çoxlu nüvə silahınız var. Deyir ki, cəmisi 2 dənə bombamız var. Sonrası yalandan qorxudur və hədələyir dünyanı ki, biz belə edərik. İndi, yəni, ruslar həmən ruslardır. İndiki Rusiyada əslində SSR-nin davamıdır. Siyasi, ideoloji və mənəvi əxlaqi davamıdır. İndi onların o yaratdıqları mif ki var, xof ki var. Görürsən, Ukraynada əslində nə baş verdi? Rusun xofu, mifi dağıldı, gerçək mahiyyəti ortaya çıxdı. Yəni, biz Sovet dönəmində yaşamışıq, o yalanları, pripsikaları filanların hamısını çox gözəl xatırlayırıq. Yəni, həmin məsələlər yenə davam edir. Rusiya məğlub edilməzdi, sərhədləri yoxdur, gücü sonsuzdur. Bunlar hamısı bəlli oldu ki, yalan palandır. O başqa məsələ ki, gücü var, amma deyildiyi qədər deyil. İndi konkret olaraq, sülh məramlarla bağlı və hətta Ermənistandakı 102-ci ordu ilə bağlı, mən təsadüfən böyük bir ciddi adamla belə bir maraqlı bir informasiya eşitdim. Ki, məsələn, deyir, 102-ci bazada sizcə nə qədər adam var? Bildiyim qədər, haradasa 5000-ə qədər. Deyir, orada cəmsi 150 əsgər var. İndi görünür, bax, hər kəndə hamı bir dəqiqə narahat ki, 102-ci ordu da belə böyük bir ordudur, məsələn, də? Məsələn, bütün ərazisi, sərhədləri qoruyur, neynir falan.
Yəni Qarabağda da sülh məramlar indi 1600, nə bilim 1800 deyirlər, 1960 deyirlər filan. Ola bilsin gerçəkdə o qədər deyil. Və ola bilsin Rusiyanın bu gün Ukraynada itkiləri o qədər böyükdür ki, o məcburdur ki, buradakı qüvvəsini götürsün, getsin. Da indi buna nə ad qoyacaq, nə yarlıq yapışdıracaq, o başqa məsələ. Həni sadəcə o texnikanı dəmir yoluna da vaqonlara yükləmək üçün ola bilsin də Bərdəyə gəlmək lazımdır ya Yevlağa gətirmək lazımdır. Ona görə də insanlar bunu görüblər ki, artıq oradan texnika çıxarılır. Və mən düşünürəm ki, açığı Rusiya ola bilsin hansısa simvolik bir sayda adam saxlasın Qarabağda. Zaten ona ehtiyac da yoxdur. Rusiya başa düşür ki, bu belə deyək də bu qalmaqaldan qutaracaqsa, yəni bu Ukrayna savaşından, indi bu Rusiya qarşı kollektiv qərbin başlatdığı savaşdan güclü çıxacaqsa, o yenidən Güney Qafqaz ərazisi qaydadacaq da, orada konuşlanacaq, öz bazasını quracaq. Yox, məğlub olacaqsa, burada da bu qüvvələri saxlamağın adı yoxdur. Biz hər zaman deyirdik ki, bəli, sülh məramlar üzərindən Rusiya burada özünün hərbi siyasi mövcudluğunu qorumaq istəyir, Güney Qafqazda təsirini saxlamaq istəyir. Amma indi artıq Rusiya can ayındadır. Elə bir haldadır ki, artıq Güney Qafqazı deyil, Rusiyanın özünü qorumaq zorundadır. Bəs burada paraleli yapara bilər. Lenin hakimiyyətə gələndə Bolşeviklər, İğdır Qars Rus ordusunun nəzarətində idi Ərdoğan və o halqa daraldığı üçün oradan heç bir müqavimət göstərmədən Rus ordusunu Lenin geri çağırdı. Bəli. Bu da ona bənzərdir. Yəni, əlbəttə. Mərkəzdə problem o qədər böyükdür ki, məcburdur kənarlardan çəkə. Mütləq çəkilməlidir. Düzdür, xof yaradır, mif yaradır, yox bu güclüdür, bu əsrarəngiz gücü var, bunun belə gizdin, nə bilim, silahları var, nə bilim, bəllidir də, xəncər də silahı ortadadır, obsid ortadadır, bubis ortadadır. Bugün əgər Rusiya gedib İrandan dron alırsa, gedib Şimali Koreyadan raket alırsa, nə bilim, Çindən də gizdin nə alırsa, yaxud Ermənistan üzərindən çip alıb raketlərinə taxıb atırsa, budur Rusiyanın bugünkü gücü. O başqa məsələ ki, bizdən güclüdür. Amma nə qədər güclüdür? O ki, ortadadır. Dünyanın bugün 54-55 ölkəsi Rusiyanın qarşısındadır. Düzdür. Etiraf etmək lazımdır. 54 ölkə də bugün çətinlik çəkir. Bugün Ukrayna da çətinlik çəkir. Risklər var. Var. Rusiya hər halda dirəşir, yeni ordular hazırlayır, hardansa silah-sursat tapır. Amma mən əminəm ki, Rusiya qıraqda, bucaqda nəyi varsa, köhnə, təzə hamısını daşıyıb aparır ora. Bəlkə də Suriyadan da daşıyıb aparıb. İndi vaxtilə Səddamın şeydən rezin tankları olan kimi bir gün bəlli olacaq ki, Suriyadakı Rusların o S-400-ləri artıq elə kardon oradaymış, bəlkə özü deyil. Eyni şey Güney Qafqazda da artıq məcburdur Azərbaycanın hərbi qüvvəsini aparsın, məcburdur Ermənistandakini aparsın. Amma həm də görüntü yaratmalıdır ki, yox, bunun burada gücü var, filanı var ki, bu xalqlar bunu başa düşməsinlər və hələ də qorxu altında qalsınlar. O Süleyman deyir, çəliyini qurt yedi, onun hökmü altında olan cinlər, şeytanlar da elə bildirlər ki, Süleyman oturub onlara nəzarət edir də. Təsadüfən onun çəliyi qırılanda başa düşdülər ki, bu sən demə ölübmüş, çoxdan ölübmüş. Sonra da deyirlər ki, və cinlər, şeytanlar elə hər şeyi bilirlərsə, bilməliydilər ki, Süleyman ölür. Bax, indi o əslində belə bir güc yaradır, fon yaradır, amma əslində bunun işi çürüktür. Çürüktür, Rusiyanın da potensialı tükənir. Mən onu demək istəyirəm ki, yəni Rusiya məcburdur ki, buradakı güclərini aparsın. Ukraynada o son dərəcə ciddi bir qan itkisindədir, güc itkisindədir, bir ciddi mücadilənin içindədir, geri çəkilə bilmir. İrəli getməyə də əlavə tank lazım, top lazım. Hardan olacaq? Hardan? Məcburdur ki, bu ətrafdakıları yıxsın, aparsın. Əslində, hər iki tərəfdən çox kritik sayda ölüm halları var. Əli bəy, bir şey də elə o sözünüzün davamı olaraq istərdim deyəsiniz. Bu, Amerikada seçki olanda istər-istəməz dünyanın digər regionlarına diqqət demirəm tam kəsilir. Çəkilir içinə. Amerikada çəkilir içinə. Müəyyən qədər içəri çəkilir və siyasi sferada, mən Azərbaycan demirəm, dünya azdan çoxdan Türkiyə, Rusiya, Rus dilli mediyadan oxuyuruq. Amerika seçkilərinə qədər bu işi tamamlanmaq, hansısa bir həddə çatdırmaq lazımdır. Ona görə Rusiya son gücünü toplayıb hücuma keçir. Və Avropada da belə bir əndişə var. Baxmayaraq ki, 60 milyard dollardan çox, avrodan çox yardımlar edib Avropa Birliyi. Amma bir narahatçılıq var. Hətta artıq belə bir qərara gəlinir ki, Ukraynada artıq döyüş qabiliyyəti də deyilənə görə aşağı düşür. İnsanlar artıq döyüşmək istəmir. Yorulublar. Hansı müəyyən bölgələr var? O Rusiya verilməklə Ukrayna Avropa İttifaqına üzv olur və NATO-nun üzvü olur. Amma nəyəsə qurban verməklə. Amma bəzi məqamlarda
bir vaxtlar Zelenskidə açıqlama verir ki, bir qarşı torpaq da verməyəcək. Bu idi, bu necə? Bu barədə çox danışmışıq, amma bugünkü gündəmdən baxışınız nə deyir? Aydındır. Səbu bəy, bugün Rusiya-Ukrayna cəbhəsində əslində iç-içə bir neçə savaş gedir. Biz onu bir savaş kimi görürük. Amma orada kürəsəlçilərin öz savaşı var. Yeni dünyanı qururlar. Orada Rusiyada, Ukraynada, obisi də, bu birisi də əslində aktördür, oyuncudur, tapşırılıb hərə öz işini görür. O müstəvidə. Bir az aşağı düşəndə geopolitik baxsaq, qərb cinahı ilə Rusiyanın savaşı var. Təbii ki, Birləşmiş Ştatlar və onun Avropadakı müttəfiqləri şərqə doğru genişlənirlər. Bunların ruslarla bir 30 illik razılaşması var idi. 30 il keçmiş Sovet Respublikaları, Baltikanı ölkələr xaric Rusiyanın siyasi nüfuz dairəsində qalmışdı, razılaşmışdır. İndi həmin 30 il başa çatıb, artıq qərb deyir ki, mən gücləyəm, gələcəm həmin əraziləri sənin əlindən alacağım, mən nəzarət edəcəm, mən idarə edəcəm, mən oran sərvətlərinə sahib olacağım və yaxud da bölüşdürəcəm və s. Rusiyada dirəşir. Rusiyada çalışır ki, bu nüfuz dairəsini qorusun, saxlasın. Bunların da içində ən böyüyü Ukrayna idi. Ona görə də hər şey Ukraynadan başladı. Qərblə Rusiya gördünüz, uzun müddət seçki üzərindən çalışdılar. Gəh Rusiya öz adamını seçdirdi, gəh Qərb öz adamını seçdirdi. Axırda Rusiya gördü ki, o bu seçki yolu ilə alınmır, itirir Ukraynanı, açıq savaşa girdi, ordusunu saldı. İndi də orada Qərb bütün gücü ilə, potensialı ilə Rusiyanın savaşır. Amma paralel başqa proseslərdə baş verir axı. Deyək ki, məsələn, Qara Dəniz donanması Rusiyanı demək olar ki, bitmək üzrədir. Tükənir. Gəmilər üzü qutarıb. Olub qalan gəmilərini də qaçırdıb, gətirib, gizlədib ki, Ukraynanın atlı raketlər gedib ora çatmasın. Təbii ki, orada təkcə Ukraynanın raketləri deyil, başqa raketlər də var, başqa dronlar da var, amma fakt odur ki, yəni bir savaşdır. Baltik dənizini ruslar qorumaq istəyirdiyində, əksinə Baltik dənizi demir o ki, Rusiyanın əlindən çıxıb. NATO ilə, gör NATO-nun şərqə doğru genişlənməsinin qarşısını almaq istəyirdi. 1200 kilometr olubdu, 2500 kilometr. İki dəfə sərhədlər artıb. Deyək ki, Finlandiya, İsveç ora qatır. Şimal buzlu okyanı, şimal qütbünü Rusiya nəzarətdə saxlamaq istəyirdi. İndi artıq görür ki, şimal qütbü ilə də bağlı artıq Amerikanlar və Amerikanın müttəfiqləri, Kanada, Norveç, İsveç, Finlandiya falan bunlar da çalışırlar ki, artıq orada da Rusiyanın o hegemoniyasını, yaxud da monopoliyasını aradan qaldırsınlar. Yəni, əslində bu, böyük savaşdır. Yəni, bax, bir savaş, böyük savaşdır, kürəsəl savaş, yeni dünya düzəni qurulur. İkinci savaş, deyək ki, qərblə Rusiyanın arasında bir savaş var. Qərb Rusiya şərqə doğru genişlənir və keçmiş Sovet Respublikalarını artıq bir-bir Rusiyanın əlindən almağa çalışır. Üçüncü, bəli, bir Ukrayna-Rusiya savaşı var. Ukrayna xalqı döyüşür. İndi həmin savaşda təbii ki, o tək deyir, qərb də onun yanındadır. Aydın məsələdir ki, Rusiyanın potensialı böyükdür, insan resursları Ukraynadan 3 dəfə artıqdır. Hərbi sənayesi güclüdür. Yəni, keçmiş Sovetin ən böyük mirasçısıdır. Bu, dünyanın az qala 5-də 1, 6-da 1 quru sahəsinə sahib olan 22 milyon kvadrat kilometrli bir ərazi Sovetləridir. İndi haradasa düşüb 17-18 milyon kvadrat kilometrli bir əraziyə böyük sərvətlərə nəzarət edir. Amma onun da fərqindəyək ki, Rusiyanın getdiyi ki, iqtisadiyyatı, getdiyi ki, onun bank sistemi, maliyyə sistemi bir formada çökürdülür. Bəli, Rusiya əsasən xam mal ölkəsidir, neft satır, qaz satır, brilliant satır, nə bilim, meşə satır filan, indi onu da dayandırıblar. Onu da çalışırlar ki, oradan gəlirlər azaldı eləsin ki, o silah sursata və yaxud da ordunu formalaşdırmağa da vəsaiti olmasın və s. Yəni, bax, deməyəm odur ki, Rusiyada düzdür, görüntü yaradır, hələ güclüdür filan, amma əslində arxası tükənir, özü bilir ki, artıq o resurslar bitmək üzrədir. Həm də situasiyaları da göstərir, əgər Moskvaya qədər gəlib bir partlatma varsa, Belqradda, başqa yerlərdə partlayışlar olursa, hərbi hissələr olursa, Rusiyanın içinə sıçrayırsa, demək ki, bu Rusiya hücumçuluqdan daha çox müdafiə çəkilmək zorundadır. Rusiyanın deməli neftərmə zavodlarının haradasa ondan artıq partladırıb, təsəvvür edirsiniz. Bu o deməkdir ki, dollardır. Həm də o deməkdir ki, artıq onun deyək ki, o benzin bazarında problemlər yaranıb, artıq nəqliyyatı yanacaqla təmin eləmək içində indi də olmasa birazdan hiss olunacaq, çətinliklər olacaqdır. Rusiyanın nəinki deyək ki, Belqoroda, Moskvaya, Peterburqa, hətta Tatarstana qədər artıq Ukrayna dronları uçur. 2000 kilometrə qədər uçur. Orenburqdakı o su bəndinin partladılması, belə deyirlər, uçması yox, partladılması da bəlkə də onun bir mümkündür.
O da mümkün. Yəni deməyim odur ki, əslində Rusiya özü də tükənir. O ki, qaldı Birləşmiş Ştatlara. Bəli, Birləşmiş Ştatlar dünyanı idarə etsə də, o dünyanı idarə edən o prezidentləri Amerika xalqı seçir. Amerikalılar da bu gün təbii ki, baxırlar həyat şəraitlərinə, rifahlarına, qazanclarına, gəlirlərinə, qiymətlərə, bahalaşmaya. Məsələn, son vaxtlar Amerikada yanacaq, yanacağın qiyməti çox bahalaşıb. Bu da əlbəttə Bidenin zərərinədir. Ona görə məsələn Biden deyir ki, hətta Ukraynalara deyir ki, Rusiyadakı neft arıma zavodlarını partlatmayın, çünki yanacağın qiymətinə təsir edir. Bu şeylər var. Təbii ki, Amerikada seçki olanda onlar bütün güclərini, resurslarını çəkirlər ölkənin üçün. Çünki dediyim kimi onları Amerika əhalisi seçir. Yəni seçkidə qalib gəlirlər, ondan sonra da deyək ki, yenidən yayılırlar dünyaya, o dünya hegemoniyasını idarə, dünyanı idarə etməyə girişirlər falan. Məsələn, bu günləri həm də Amerikanın içində respublikaçılarla demokratların bir savaşı var. Hətta məsələn bu gün deyək ki, bu Fələstində İsrail deyək ki, Həmas savaşında belə deyilir ki, bu savaşı indi təbii ki, əsas onun israrçısı Netanyahu hesab olunur, İsrailin baş naziri. Deyirlər Netanyahu da bunu ona görə edir ki, o Trump'ın dostu. O bu savaş üzərindən Biden'i nüfuzdan salıb hakimiyyətdən getməsinə çalışır və Biden də bunu başa düşür, ona görə çalışır ki, o prosesi dayandırsın. Yəni yox, ehtimallardır. Verini bu mən izləyirəm də ki, Qərbdə, xüsusilə Amerikada bu fikirlər var. Bu dəstəklənir. O fikirlər də var. Yəni təbii ki, mən yüzlərlə, minlərlə ehtimallardan birini, ikisini deyirəm də. Yəni bu gün Birləşmiş Ştatlar maraqlı deyil ki, dünyada eskalasiya dərinləşsin, bahalaşma olsun. Çünki bahalaşma indiki belə deyək də iqtidarın ayağına yazılır, onun balansına yazılır. O da Bidenin nüfuzuna xələl gətirir, demokratların nüfuzuna xələl gətirir. Yəni demokratlar yenə hakimiyyətdə qalmaq istəyirlər. Məsələn Trump deyir ki, mən gəlsəm, mən seçilsəm, bu müharibələri dayandıracağam. Hətta Trump deyir ki, 3-cü dünya savaşı qaçılmazdı. Yalnız mən prezident olsam 3-cü dünya savaşı olmayacaq. Mən dünyaya sülh gətirəcəm, nə bilim. Yo, elə narrativlər rəli sürür ki, artıq vəziyyət dəyişir. Ona görə də bu gün Amerikanın da, Birləşmiş Ştatların da, Avropa İttifaqının da, Avropa İttifaqının özünün əslində biz bilirik ki, iqtisadi imkanları, maliyyə imkanları çox idi. Amma indi hətta mən son vaxtlar görürəm ki, artıq deyəsən onlar da şu kasıflamağa başlayıb. Çünki ucuz Rusiya nefti, Rusiya qazı yoxdur, onun əvəzinə bahalı yanacaq bahalaşıb, qiymətlər bahalaşıb. Təbii ki, Ukraynaya yardım edirlər, qaçqınlara indi ən azı tək Ukraynadan bir 10 milyona qədər Avropaya qaçqın gedib. Onlara yardım edirlər. Başqa yardımlayan getirsə Avropa İttifaqında sanki maliyyə imkanları məhdudlaşır, tükənir, vəziyyət dəyişir. Artıq fermerlərin mitinqlərini, tətillərini görürük, etirazlarını görürük. Fransada, Almaniyada. Təkcə o da deyil. Təkcə o da deyil. Təsəvvür edin ki, məsələn Ukraynadan yaxud da keçmiş Sovet məkanından kənd təsərrüfatı məhsulları Avropa bazarına çıxanda onların orada qurduqları bir sistem var, o sistem çökür. Çünki bu məhsullar ucuz gedir satılır. Amma Avropa fermerləri onu baha qiymətə satırlar. Çünki orada fermerin arxasında dövlətin subsidiyası var, falanı var. İndi o da bir etiraz yaradır. O da hətta bir arada yadınızdadır. Polşa ilə Ukrayna arasında çox ciddi bir gərginlik yaranmışdı. Elə o da onun da bir səbəbi oydu ki, Ukraynadan gələn məhsullar təbii ki, Avropa fermerlərinin maraqlarına ziddir, yəni orada qiymətə təsir edir və s. Yəni, bax, əslində zatən dünyada bir qarmaşa var. Bütün bunlar hamısı, necə deyirlər, bu günləri o Rusiya-Ukrayna müharibəsinə ora çoğlaşıb. Əslində, bax, həddindən çox ziddiyyətlər var, həddindən çox savaşlar var. Amma bu savaşlar bir savaş formasında, Rusiya-Ukrayna savaşı formasında təzahür edir. Amma mən sizə dedim ki, orada bir neçə qat-qat savaşlar, ziddiyyətlər var ki, o ziddiyyətlər indi orada çözülür. Amma bir cümləni belə də deyirlər, kürəsəlçilərin, maliyyətçilərin savaşıdır əslində bu. İndi hər halda elə ona da bənzəyir. Bir şey də deyim, Rusiya ilk günlərdə Ukraynaya hücum edəndə Biden bir söz dedi ki, Rusiyanı təliyə sala bildik. Növbədə İran və Çindir deyənlər də var idi. Və bugün müxtəlif oyunlar oynanıldı, müxtəlif konsulluğa hücumdan tutmuş digər məsələlər, İsraildə, Qəzza bölgəsində baş verənlər İranın oyuna salınması məqsədi güdürdü, belə görünürdü hər halda. Və İran axır ki, ilk dəfə öz ərazisindən İsrailə, belə deyək ki, 47-ci ildən üzvbəri ilk dəfədir ki, İrandan ora raketlər atılmır.
fəsadları olmasa da hər halda atıldı. Bu böyük bir şeydir. İran ərazisindən İsrail ərazisinə raketlər atıldı. Özü ballistik raketlər belə. İranı oyuna İranın oyuna salınması baş tutdu demək olar mı buna? Təbii. İsrail hələ təbii. Cavab hər saniyə də biz cavab verə bilərik. Çox maraqlı bir yanaşma qoydunuz, yəni sual ilə qoydunuz ki, əslində bu çox olduqca əhəmiyyətli mətləblərə işıq salmağa imkan verir. Əvvəla, bəli, bu günləri Qərbin hədəfində Rusiya, İran, Şimali Koreya və Çin var. Aydın məsələdir ki, Rusiyadan başlayıblar. Növbəti hədəf İran olmalı idi və yəqin ki, bundan sonra gələcəkdir Koreya və Çin. Və bunlar etməsələr, biz görürük ki, kritik məqamda bunlar birləşirlər. Məsələn, bugün Rusiya İranda kömək edir, deyək ki, Koreyada kömək edir və yəqin ki, bir formada Çin də bunu edir. Düzdür, Çin çox səliqəlidir, çünki Çinin vəziyyəti elədir ki, o məcburdur ki, Avropa ilə də səliqəli davransın Birləşmiş Ştatlarla. Çünki bu bir sənaye üstüdür. O, onun Amerika ilə dəki ticarət dövriyyəsi Rusiyanınkindən bir dəfələrlə çoxdur. Eyni zamanda Avropa İttifaqı. Yəni, Rusiyaya görə bu bazarlarını itirmək istəməz. O, elə qurulubdur ki, dünyanın sənayesinin az qala əhəmiyyətli bir hissəsi bugün Çində baş verir. Düzdür, indi Qərb artıq yavaş-yavaş o sənaye üstü kimi Hindistanı da dənəməyə başlayıb, Türkiyəyə də gəlir falan. Yəni, sərmayəni artıq Çindən çıxardır. Amma hələ ki, dünyanın əsas ixracatçısı, yəni dünyada istehsal olunan məhsulun, demir o ki, əhəmiyyətli hissəsi Çində məhsul olur. Yəni, bu baxımdan Çin bu lagerdə olmasına baxmayaraq, hələlik bir qədər özünü qoruyur da. Yəni, eyni zamanda digər, dünyanın digər regionları ilə də öz ticarət əlaqələrini saxlayır. Çünki Çin ticarət üzərindən qazandığınız pul üzərindən dünya hökm edir, güclənir, hərbi sənayesini güclənir və s. Yəni, Rusiyadan sonra təbii ki, hədəfdə olan İran idi. Artıq mən elə başa düşürəm ki, bəli, Çin, bu günləri Suriyada İran konsulluğunun vurulması elə sanki birbaşa İrana qarşı qurulan bir əməliyyat idi və məqsəd İranı döyüşə çəkmək idi. İran əslində artıq necə deyirlər, o təliyə düşüb. Düzdür, bu son hərəkəti ilə əslində həm də özünü biabır elədi açığı. Çünki nəticəyə nail oldu. Çünki o nəticə məsələsi deyil də. Söhbət ondan gedir ki, əvvəllər də deyirdilər ki, Çin şeylə İranla Qərbin, Amerikanın, nə bilim başqa dövlətlərin oyunu olubdu, amma bir qədər o hiss olunmurdu. Bu dəfə çox açıq görsəndi. Bir yəni bir raketlə İsrail İranın bir 11 nəfərini zərərsizləşdirdi. Amma 300-dən çox raket, dron atan İran getdi İsraildə bir nəfərə xəsarət yedirdi. O da 7 yaşlı bir ərəb qızına. Belə deyirlər. Yəni, İran bəzən danışanda daha ciddi alınırdı. Nəinki, bax, bu atəşfəşanlıq. Hətta buna bəzən deyirlər, İran fişəng atəşfəşanlıq elədi. Açıq özünü biabır elədi. Açıq özünün ciddiyyətini düzdür. İndi ola bilsin, deyir ki, mən xəbərdarlıq edirdim, nə bilim, bunu edirdim, onu edirdim. Amma o dedi, biz işimizi gördük, qısasını aldıq. Amma indi bu xəbərdarlıqda nələr oldu da? Deyək ki, həmin o atdığı fişənglərin əhəmiyyətli bir hissəsi İranın öz ərazisində düşdü. 14-ə qoydu ki, bunun silah sursatı hansı keyfiyyətdədir. Yaxud da onun, deyək ki, ümumiyyətlə atdığı silah sursatının 99% İsraildən kənarda neytrallaşdırıldı, vuruldu. Düzdür, indi burada Birləşmiş Ştatların, Böyük Britaniyanın o müdafiə sistemi, təyyarələri, hava hücumu müdafiə sistemi işlədi. İsrailin özünün, ümumiyyətlə, İsraildə 3 pilləli müdafiə sistemi var, hava hücumu müdafiə sistemi. İndi biz o daha çox dəmir qübbə deyirlər, dəmir kümbəz deyirlər. Onu bilirik. Əslində, heç burada onlardan istifadə olunmadı. O, yaxın məsafədən olan raketləri zərəsləşdirmək üçündür. Bunlar Davud Sapanlı deyilən bir müdafiə sistemindən istifadə etdilər. Yəni, İsrail özü də bunu etdi. Eyni zamanda burada İordaniya iştirak etdi, Səudiyyə iştirak etdi. Yəni, bunlar İsrailin əslində yanında oldular. Misir hava məkanını bağladı, o da bir formada İsrailin yanında oldu. Yəni, İranın bu hücumu əslində müəyyən qədər, mən hesab edirəm ki, İranın öz nüfuzuna da çox ciddi xələl gətirdi. Həm ona görə ki, səmərəsiz bir hücum əməliyyatı həyata keçirdi. İkinci, öncədən xəbərdar etməklə özünün Qərbdən, Amerikadan, başqa ölkələrdən nə qədər asılı olduğunu, müstəqil o iradə sahibi olmadığını ortaya qoydu. Və açığı bir də təbii ki, indi İsrailə qarşı bir bəlli bir münasibət formalaşmışdı bu xüsusilə Qəzza üzərindən. Açığı o münasibət də dəyişdi.
Hətta İsrailin içində Netanyahu'nun özünün belə vəziyyəti yaxşı deyildi. Artıq ona qarşı cinayət işləri qaldırılıb. Orada xalq etiraz edir. Xüsusilə o 133 hələ də deyək ki, girovluqda insan var. Onların tərəfdarları deyirlər ki, Netanyahu problemi həll qoyub gedib Qəzzanı bombalayır. Yəni bizim insanlarımızı oradan azad eləmir. Müxalifət çox ciddi şəkildə etiraz edir. Yəni bax İranın bu hücumu həm də orada İsrailin daxilində vəziyyəti dəyişdi. Netanyahu'nun nüfuzunu qaldırdı. Orada ümumiyyətlə hər həftə çox ciddi mitinqlər olurdu, etiraz mitinqləri orada. Artıq o proses dayandı. Yəni İran özünə çox sanki İsrailə işlədi. Hətta Birləşmiş Ştatlarda deyirlər, Biden-in də nüfuzu qalxdı. Deməli Biden-ə də işlədi. Yəni İran nə etmək istəyirdi? Anlaşılmadı. Qorxmaq istəyirdisə, əksinə qorxmadı, təəssürat yarandı ki, görürsünüz İsrailin hava hücumu müdafiə sistemi nə qədər effektiv işləyir. Görürsünüz Birləşmiş Ştatları, Böyük Britaniyanı məğlub etmək ümumiyyətlə mümkün deyil. Əksinə onların o mifi xofu biraz da gücləndi. Çünki görürüm bunlar nə qədər mükəmməl hücum silahlarına malikdirlər, hava hücumundan müdafiə sisteminə malikdirlər. İranın da ki belə deyək də o vaxtilə bir silahlara dayan doldurum deyirdilər. Bu dayan doldurum uçan aparatları falanları. Yəni mən belə deyərdim ki həm də başqa bir məsələ var ki, ümumiyyətlə bax bu İran İsrail üzərindən Orta Doğuda böyük bir savaşın başlanması. Yəni bu bölgədə də daha böyük. Üçüncü dünya müharibəsinin başlanması buradan baş tuta bilər. Yəni bu riskləri də yaradı. İndi təbii ki, İsrail hədələməkdə davam edir. İndi mən izləyirəm, maraqlı bir şeylər var. Deyir ki, amma hücum barədə az danışırlar. Daha çox sanksiya falan belə fikir deyir. Elə onu demək istəyirdim. Deyir ki, İsrail əslində ona dərhal hücuma, o İran hücumuna cavab verəcməyə hazırlaşırdı. Amma ona bir zəng gəldi. Bu Biden-in zəngini deyirlər və Biden yalnız bir cümlə deyib ki, İsrailə təbii ki, bu gecə yox. Yəni ona indi cavab verməyin. O cavabı sonra verərsiniz və İsrail də ondan sonra o hücumu dayandırdı. Yəni əslində İsrailin o bir ictimai rəydəki bir son vaxtlar formalaşan bir imici var idi. İranın bu hücumu İsrailin o imicini yudu təmizlədi. Birləşmiş Ştatların münasibətini dəyişdi. Təbii ki, regionda böyük mənada riskləri yenidən dəyişdi. Bir müsəlman terrorizmi, müsəlman fundamentalizmi barədə dünyada algılaşan bir şeylər ki var idi, yenidən onu gündəmə gətirdi. Belə, mən yəni düşünürəm ki, İran bu addımı ilə özünün də əslində hərbi sanayi kompleksinin nə vəziyyətdə olduğunu da qoydu ortaya. Düzdür, indi deyirlər ki, yox, İran güya İsrailin o müdafiə sistemlərini öyrənibdi, görsün harada nəyi var, nəyi yoxdur. İndi zaten də biz hamı deyir ki, axı bunun olsa bir hissəsini Amerikanlar və İngilislər neytrallaşdırıblar. Deməli, İran o da boş söhbətdir. Yəni, belə bir şey var. Yaxud da deyirlər ki, hələ İranın daha güclü silahlarını saxlayıbdır, belə-belə yalancı silahlarıymış. Neysə, bütün hallarda bax, öncədən anons verməsi, bu sanki bir məsəkiyə oxşadı, bir hətta ona teatr tamaşası da deyirlər, bir göstəri də deyirlər, şov da deyirlər. Yəni bax, bütün bunlar hamısı... Dəyərli izləyicilər, siz də yayımımızı bəyənin, paylaşın, fikirlərinizi yazın, suallarınızı yazın, Əli bəy də yerindəcə cavablasın və qonağımız bir daha xatırladım ki, Demokratik Dəyişim Platformasının rəhbəri Əli Mustafadır. Əli bəy, mən İranda olanda orada insanlar, təbii ki, Güney Azərbaycanda, orada insanlarda oturuşmuş dəmir bir fikir gördüm. İran deyir Amerikaya, Amerika deyir də İran, Amerika deyir İrana belə çəp gözlə də baxa bilməz. Deyir İranda elə silahlar var ki, deyir Amerikanı 2 saatdə yox eləyər. İsraili 10 dəqiqəyə yox eləyər. İnsanlarda belə bir təfəkkür yaranmışdı, belə bir oturuşmuş fikir yaranmışdı və bu aralarda İran baxmayaraq ki, sanksiyalara məruz qalıb Rusiyaya dronların göndərməsi, bütün dünyanın hədəf mərkəzində olan Rusiyaya silah göndərməsi orada onları bir az da cəsarətləndirdi. O boyda Məhza Əminin ölümündən sonra ixtişaşlar qalxdı, hər şey sakit səviyyədə həll olundu. Bu İran hakimiyyətinin reytingidir. Oradan Hizbullah hələ çox da tərpənmir. Həmas təşkilatı ilə İsrailin güya baş eləyə bilməməsi. Xatırlayıram, rəisi deyəsən dedi ki, siz İsrailə dedi, Netanyahu'ya çıxışında cavab verəndə dedi, siz heç Həmasla baş eləyə bilmirsiniz, siz heç ona gücünüz çatmır. Nəyə ki, Hizbullaha, hələ siz İranla dəm vurursunuz ki, İranı belə vuracaq falan. Və bu raketlərlə sanki onlar bir bitdi və
bəzən də burada bəzi məsələlər də var. Ən müxtəlif yüzlərlə fərqli yanaşmalar var. Məsələn, bəziləri eləsi də İsrailin əlinə işlədi bu iş. Nə bilim, başqa İsrailin əlini qolunu açmağa, qərbin orada daha möhkəmlənməsinə rol oynadı. Və bugün onu dediniz, indi azından çoxundan dediniz. Və bugün hava məkanı demək olar ki, İran bağlıdır və hər an orada artıq deyir, sığınacaqlar da aktivləşdirilib, bazar dükanlara xəbərdarlıq edilib, demək ki, gözlənilir. Amma belə bir məqamda bugün sərsər Rusiya ora hərbi texnologiyalar göndərdiyi təsdiqləndi. Yəni, ora kömək üçün bu dron göndərdi kimi orada güya o çip, belə deyim də, texnoloji idarə etmə falan belə mən oxudum, Rusiya mətbuatında da var, Türkiyədə, kanallarda da verdi. Bu nə deməkdir? Əvvəla bir şey deyim, Suriyanın hava məkanına Rusiya nəzarət edir. S-400-lər falanlar. Yaxşı, Rusiya, Suriya necə nəzarət edir ki, İsrail gedib orada Dəməşqdə İranın konsulluğunu vurdu və istədiyi nəticəni də aldı. Hətta deyirlər, İran Müdafiə Nazirliyini vursaydı, o qədər generallar ölməzdi. Deməli, gözlüklə hamısı bir yerə yığışır. İndi İsrail bunu başqa cürə deyirdi. İsrail deyir ki, əslində o regionda o proksi savaşlar ki, aparılır. Hizbullah, Həmaz, deyək ki, başqa İranın nəzarətində olan terror qruplaşmalar və yaxud da silahlı qruplaşmalar. Bunlar hamısı həmin binadan idarə olunurdu. Ona görə oranı vurublar ki, o yəni o prosesi idarə edən generalları və hərbiçiləri ləğv elədilər və beləliklə də İranın orada o bölgədə İsrailə və ümumiyyətlə bölgəyə vurduğu zərərin qarşısını almaq üçün bunu etdilər. İsrail də bunu belə deyir. Düzdür, rəsmi olaraq demir ki, mən etmişəm, amma izahını verir ki, bu məsələlər var. İran tərəfi burada bir şey deyim. Amerika ilə deyirsiniz, deyirlər ki, belə Amerika yan baxmağa qorxur, amma əslində bu danışıqlarda bir məsələ ortaya çıxdı ki, məhz İran Birləşmiş Ştatları öncədən xəbərdar edib bu hücumu ilə bağlı və Birləşmiş Ştatlarda zəruri tədbirlərini görüb. Yəni, müdafiə falan hər şey hazırlanıbdı. 99% silahlar orada neytrallaşdı. Səhv etmirəm siz, cəmisi 4 raket İsrailin ərazisində düşüb. O da bir... Açı sahələrə düşüb. O da, hə, indi orada bir şeylər var, hava bazası var. Əslində, deyirlər, o üçü ora düşübdü, bir də bir başqa bazaya düşüb. Və cəmisi bir nəfər uşaq, ərəb qız yaralanıb, vəssalam. Yəni, bunun nəticələri də budur. Əlbəttə, mən açığı istəmərəm, heç İranla İsrailin arasında bir münaqişənin olmasını istəmərəm. Amma burada söhbət bir növ o razılaşdırılan, qurulan oyundan və saxta bir oyundan gedir. Əslində, bu da normal olmayan bir şeydir, doğru olmayan bir şeydir. Yəni, əslində, biz İranı hər zaman deyirdik, axı, İranın sorunu nədir? Bu, müsəlman ölkələri ilə mücadilə eləmək, proksilər yaratmaq, Azərbaycanda da bir ün var, başqa ölkədəki Türkiyədə də var, İraqda, Suriyada, nə bilim, Livanda, harda, belə deyək də, İran işləyə bilirsə, orada İranın proksiləri var və onlar da əslində o coğrafiyalara bir şey vermirlər. Əksin orada o qanqada, müharibə, belə deyək, resursuna çevrilir onun yaratdığı o proksilər. Məsələn, gedib, deyək ki, Suriyada qanın qarşısını alarsa, nə bilim, İraqda bir sülh yaradarsa İranın oradakı qurduğu qurum, deyək ki, Həşmi Şadi. Deyərəm, həb, amma onlar da orada əslində terrorizmlə məşğuldurlar. O bölgədəki qarışıqlıqda onlar da bir vəzifə alırlar. Məsələ budur. Yəni, deməyim odur ki, İran indi bugün Birləşmiş Ştatlarla razılaşdırılmış şəkildə, deyək ki, İsraili vurur. Və yaxud da indi biz özlər dedilər ki, Türkiyəni xəbərdar ediblər, Türkiyə vasitəsi ilə deyiblər, amma əslində Amerikanlar dedilər ki, bu arada onların məlumatı var. Yəni deməyim odur ki, onu da çox hallandırırlar ki, Trump özü yəni dedi ki, vaxtı ilə biz o Qasım Süleymanını vuranda bizi xəbərdar elədilər ki, orada bazalarınızı boşaldın, oranı vuracaq. Yəni bu həmin şeyin demək olar ki, bir təkrarı oldu. Yəni bu o deyir ki, İran Qərbdən, Birləşmiş Ştatlar icazə almadan bu işləri görmür. Əli bəy, mən düzdür, inanmıram, amma birdən olar da, hər ehtimal reallığa yaxındır, deyir. İsrail birdən, ya Qərb, Birləşmiş Qərb qüvvələri İrana hücuma başlasa, aqibət necə olar? Bizə doğrudan mı milyonlarına qaçqın köçü gələr, yoxsa bu sadəcə hərbi bazaları vurub, quru döyüşlərini heç inanmıram, amma hərbi bazaları vuranda, belə bir təhlükə olanda bir qaçqın köçü gələ bilərmi? İnsanlarımız daha çox ondan
narahat. Birinci mərhələdə düşünmürəm. Çünki yəqin ki, İsrail belə bir hücum edəcəksə, daha çox İranın o nüvə obyektlərini hədəf alacaqdır. Və səhv etmirəmsə, həmin nüvə obyektləri bu Azərbaycan bölgəsində deyil. O bölgələrdə Azərbaycandan uzaqdır. Ona görə də böyük ehtimalla o birbaşa Azərbaycana hansısa bir qaçqın axınını motivasiya eləməyəcək. Amma əlbəttə, müharibə uzanarsa, məsələ ciddiləşərsə, o halda İrandan bəli, qaçqın ehtimalı var. Yəni, hələlik mən bu mərhələdə düşünmürəm. İsrail batımı hər halda Birləşmiş Ştatlar istəmir. Bugün İranla İsrail arasında bu münaqişənin, bu Odalovun müharibənin ortaya çıxmasını istəmir. Çünki Birləşmiş Ştatların öz problemi var. Yəni, onlar sadəcə seçkiyə qədər bunu istəmir. Bidenə lazım ki, seçkiləri keçirsin və mümkün olarsa qalib gəlsin. Ondan sonra kim kimi nə edərsə eləsin. Zaten onlar da bu dünyadakı indi məsələn Trumpun ən böyük yəni narrativlərindən biri, yəni Bidenə qarşı dediyi tezlərdən biri odur. Deyir ki, Biden gələndən dünya qarışıb bir-birinə. Yəni bu savaşlar həm də Bidenin xidmətidir. Mən gələrəmsə bu savaş dayanacaq. Yəni məsələ burdadır ki, bax bu savaş Birləşmiş Ştatların da bu gün konkret olaraq o seçki ilə bağlı maraqlarına uyğun deyil, ona görə də çalışır qarşısını alsın. Yox, indi İsrail onu eşitməzsə, bu savaşı başladarsa, indi Birləşmiş Ştatlar hər halda onu da deyir ki, biz onda sənin yanında olmayacaq. Amma məsələ ciddiləşərsə, yəqin ki, olacaq və bu halda ümumiyyətlə, regionda böyük bir savaş başlaya bilər. Zaten çalışırlar o 3-cü dünya savaşını, hələ aldıra bilmirlər. Ukrayna ilə Rusiya savaşır, hələ alınmır, İsrail ilə Həmas savaşır, alınmır. İndi ola bilərsən, İran, İsrail savaşı doğrudan da artıq elə bir miqyas alar ki, dünya dəyər bir-birinə. Yaxın şərqdə olan müharibə, yəni ki, belə geniş miqyaslı olar. Əslində, 3-cü dünya müharibəsi gedir, sadəcə nüvəsiz 3-cü dünya savaşı gedir. Əlbəy, sona yaxınlaşırıq, son sualımı da verim. Elə Azərbaycandan başladıq, Qarabağdan başladıq, elə oradan da davam edək. Sülh məramlılar tam şəkildə çıxdığı təqdirdə, izləyicilərimiz də soruşur həmişə, sülh müqaviləsinin sürətlənməsini imkan verə bilərmi, yoxsa bu müqavilənin bağlanmasına mani olan başqa millər? Müqavilənin bağlanması bu sülh məramlarla bağlı deyil. Bunlar ayrı-ayrı məsələlərdir. Sülh məramlar Rusiyaya aid bağlı bir qüvvədir və indi əslində proses elə gedir ki, sülh müqaviləsində Rusiya artıq çox ciddi müdaxilə edə bilmir. Əvvəllər təbii ki, Moskva müstəvisi, nə bilim, Brüssel, Vaşinqton, indi artıq o mərhələlər bitib. Birbaşa gedir, danışıqlar. O belə də deyirlər, hamısı danışılıb, hazırdır. Yalnız Rusiya dirəniş göstərir ki, mən o Cəngəzur dəhlizinə mənim əsgərlərim nəzarət eləsin. Ermənistan da bunu istəmir. Oradan mı səbəb budur, yoxsa orada ayrı oynadır? Məncə, yox, səbəblərdən biri odur. Ermənistan fikirləşir ki, indi sülh razılaşması indi olsa, o həmin o üç tərəfi razılaşmanın şərtinə uyğun olaraq o Zəngəzura dəyəki nəzarəti ruslara verməlidir. Ola bilsin, ermənilər bunu yubadırlar ki, həmin müddət keçsin. Rusiyanın sülh məramları buradan çıxsın, geçsin. Hətta mən açıq dəyəki araşdırmışam, erməni ekspertləri falan onların da belə bir qənaət var. Onlar deyirlər ki, biz Rusiyanın nəzarətində olan Zəngəzur dəhlizini istəmirik. Biz Avropa İttifaqının nəzarətində olan Ermənistanın nəzarət etdiyi dəhlizin açılmasını istəyirik. Hətta bir politoloq erməni dedi ki, Azərbaycan və Ermənistan əsgərləri bir yerdə müşahidə eləsə, biz buna razı. Belə bir fikirdir də hər halda. Təbii. Açığı burada, indi bu Güney Qafqazda son vaxtlar xüsusilə Azərbaycan-Fransa münasibətləri kəskinləşib, Ermənistana dəstək verirlər falan. Bütün bunlar hamısı həmin o yola nəzarətin üstündədir. Əslində, bu gün o yola nəzarət daha böyük savaş səbəbi yaradıb. Nəinki, deyək ki, Azərbaycanın neft-qaz yataqları, nəmin başqa təbii sərvətlər. Bu yol üzərində nəzarət az qala gəlib daha böyük bir geopolitik savaşa çevrilib. Ona görə də qərb dövlətləri Ermənistanı bir formada hələlik görünür, dayandırırlar ki, dayan. Sülh sazişinə getmə, çünki sülh sazişi bağlanarsa, yol açılarsa falan, o halda hələ ki, Rusiya oradadır. Məcbursan ki, o nəzarəti Rusiya verirsin. Yəni, bunlar maraqlıdır ki, Rusiya regiondan çıxsın. Rusiyasız Zəngəzur dəhlizini Ermənistan da zaten istəyir. Başa düşür ki, o dəhliz açılsa, o da özü oradan böyük qazaçlar götürəcək, oradan gedən yüklərə görə aldığı o vergilər falanlar, yəni Ermənistan iqtisadiyyatından çox böyük gəlirlər vəd edir və Ermənistan əslində də dalandan çıxır. Kommunikasiyaları qatılır və s. Hətta bu günlərdə Qazaxıstan prezidenti
Ermənistan səfər gəlmişdi. Yəqin ki onun da əsas istədiyi o idi ki bu dəhliz açılsın, çünki bu Türkistandakı respublikalarında bugün qərbə çıxışı, ticarət əlaqələri çətinləşib, çünki Rusiya üzərindən gedirlər. İndi Rusiyanın yolları bağlıdır. Ukraynanın keçən yollar bağlıdır. Ona görə onlar da maraqlıdırlar ki bu dəhliz üzərindən həm dəmir yol işləsin, yüklərini daşısınlar, Avropa ilə ticarət eləsinlər, həm özlərinin neft, qaz dəyişik ehtiyatlarını Avropaya çıxarda bilsinlər. Ona görə də açığı bax bu gün o savaş var. Sülh müqaviləsinin yubanmasında bəli, Rusiya regiondan çıxandan sonra bu müqavilə işlənsin məsələsi də var. Amma eyni zamanda mən düşünürəm ki, burada Ermənistan da bəzi açıq maraqları var. Onlar da hələ sülh müqaviləsini uzadırlar ki, bəlkə gücləndilər, hələ Azərbaycandan qisas aldılar, onların da bir qisas alma şeyləri var. Amma düşünürəm ki, Azərbaycanın da burada öz haqlı tərəfləri var. Yəni 30 il Ermənistan güclü olanda bizdən heç bir müqavilə imzalamadı. Əksinə yubatdı, uzatdı, fırlatdı. İndi də Azərbaycan güclüdür. Azərbaycan da əslində imkanı var ki, daha ciddi tələblərlə çıxış etsin, hər dəfə məsələləri bir qədər də korrekt eləsin. Ona görə də məncə Azərbaycanın da burada hələ götür-qoyları var. Qısası, yəni elində sonunda yəqin ki, bu sülh müqaviləsi imzalanacaq, amma buna qədər tərəflər özlərinin o maraqlarını müəyyənləşdirməlidirlər. Məsələn, mən hesab edirəm ki, bir sıra məsələlər var ki, hələ biz onu həll etməliyik. Ermənistanın Azərbaycana vurduğu zərər. Bu həll olmalıdır. Qərbi Azərbaycanlıların Qərbi Azərbaycana qaytarılması məsələsi həll olmalıdır. Müharibə cinayətkarlarının mühakiməsi həll olmalıdır. Yəni bizim oğurlanmış o ərazilərimiz ki var, Sovet dövründə qanunsuz həmin ərazilərin necə oğurlanması, qanun sonra necə Ermənistana verilməsi araşdırılmalı və həmin torpaqlar Azərbaycana qaytarılmalıdır. Yəni mən də düşünürəm ki, bu məsələlər çözüləndən sonra bu sülh müqaviləsi imzalanmalıdır. Amma təbii ki, bu məsələləri həll etməklə paralel bir çərçivə saziş imzalana bilər. Yəni tərəflər bir-birini tanıya bilər, anlaşa bilərlər, amma həmin o iddialarımızı da bir növ davam etdirə bilərik. Çox sağ olun Əli bəy. Allah razı olsun, çox maraqlı danışdınız. Belə dəyərli dostlar, daha bir verilişimizi başa çatdırdıq. Qonağımız Demokratik Dəyişim Platformasının rəhbəri Əli Mustafa idi. Sağ olun, salamat qalın, kadr arxasından çəkinməyin.